Valideynlərin çoxu uşaqlarını məktəbə apararkən çantalarını özləri daşımaq məcburiyyətində qalır. Çünki məktəbdə çantalarını daşımaq ibtidai sinif şagirdləri üçün çox çətindir və bəzən mümkünsüzdür. Kitablar, iş dəftərləri, hər dərsin xüsusi dəftəri, gündəli, evdən qoyulan qidalar və s. çantaları elə ağır edir ki, daşıya bilmirlər. Həkimlər bunu uşaqların sağlamlığına ciddi təhlükə hesab edir. Niyə məktəbli çantaları bu qədər ağırlaşır və onların sağlamlığı üçün təhlükə aradan necə qaldırıla bilər? Sıradakı süjetimiz bu barədədir. İzləyək. Boyları balaca, yaşları az, yükləri ağır olan məktəblilər. Yüklərin ağırlığı onların kiçik çiyinləri üçün çox olduğundan əziyyətlərini valideynlər çəkir. Çox ağırdır, çox dəhşət. İçərisində nələr var? 5 kilo, 6 kilolar yəni ki. Baxa bilərsiniz, buyurun. Hər kitabdan 2 dənə. İş dəftərləri də var, gündəliklər də var. Hər dəfə özüm apab gətirirəm əlbəttə ki. Bu görsən götürə bilərsən bunu. Ağırdır. Ağırdır da. Nova, 2-ci sinifə gedir, ağır kitabdır. Onun gücü çatmır axı. Görürsən, əksər uşaqların ucu belə əyilib. Çantanın ağırlığından, kitabların ağırlığından. İçərisində nələr yığırsınız ki, belə ağır olur? Gündəlik dərsləri də əlavə, heç nə. Bir dənə adicə su qoymuşuq qırağdan. Ağırdır, uşağın gücü çatmaz, yetməz onu daşımağa. Neçənci sinifdə oxuyur? 4-cü sinifdə. Hər dəfə özünüz aparıb gətirir. Konuşla, mütləq. Baxa bilərikmi çəkisinə nə qədər? 3 kilo 440 qram. Onu balaca deyil də, uşaq üçün böyük çəkidir o. Neçənci sinifdə oxuyursan? 1-ci. Bax, çantan ağırdır, belə götürmüsən. Hə. Baxa bilərəm onun ağırlığına. Hazırda 1-ci sinif şagirdinin çantasına baxırıq. Çantanın kifayət qədər ağırlığı var. 2 kilo 800 qram. Valideynlər deyir ki, çantanı evdən məktəbə qədər özümüz gətirsək də, ondan sonraki prosesi az yaşlıların özləri icra edir ki, bu da onlar üçün çətinlik yaradır. Amma dərs cədvəlinə görə çantanı yüngül etmək də olmur. Həkimlər də mövcud vəziyyəti qənaət bəxş hesab etmir. Uşaqların çəkisi ilə daşdıqları yükün tarazlıq təşkil etməməsi fəsadları qaçılmaz edir. Bir uşaqda bir gün içində 7-8 dənə dərs olursa, bunların da hamısının üst-üstə çıxanda həddindən artıq çox çəki yaranır və əgər o uşaqlar o arxa taxtıqları sumkanı iki tərəfli deyil də sadəcə bir tərəfli taxtığı takdirdə istər-istəməz çiyin əyiləcəkdir və bu uşaqlarda, bax, gördüyünüz kimi bu ekranda varsa ona meyilli, əsuslar olsun ki, bu şəkildə onurqa əyiliyi baş verəcək. Məsələ ilə bağlı Elm və Təhsil Nazirliyinə müraciət etdik. Bu məsələnin bir həll yolu yoxdurmu? Qurumdan bildirildi ki, bunun üçün məktəb və valideynlər sıx əməkdaşlıq etməlidirlər. Tədris prosesində istifadə edən resursların sinif otağında saxlanılmasına şərait yaradılmalıdır. Elm və Təhsil Nazirliyi bu məsələdə çox həssasdır və dərsliklərin ağır olmaması üçün bir çox addımlar atılmışdır. Belə ki, son illərdə məktəbdə tədris olunan bəzi dərsliklər 2 hissəli hazırlanır. Onların 1-ci hissəsi 1-ci yarım ildə istifadə olunur. 2-ci hissəsi isə tədrisin 2-ci yarım ildə istifadə olunur. Şagirdlər ev şəraitində elektron dərsliklərdən istifadə etsinlər. Qurumdan bildirildi ki, şagirdlər kitabları sinif otağında qoyduqları halda onun elektron versiyasını evdə, e-dərslik portalından oxuya bilərlər. Həkimlər isə deyir ki, məsələnin bu yöndə həllinin təklifi uşaqların gözləri üçün problemin yaranmasına səbəb olacaq. Deməli, daha alternativ həll yolu düşünməli, mövcud gündəlik vəsaitlərin yığcamlaşdırılmasına səy göstərilməlidir. Aytac Babayeva, Samir Göylərli, ATV Xəbər.